Salam, hörmətli tamaşaçılar, axşamınız xeyir olsun. Açıq dərsin xüsusi buraxılışı olan İctimai Televiziya və Hədəf kurslarının birgə layihəsi abituriyentin hədəf saatında xoş gördük. Bugünkü verilişimizdə fənlərarası inteqrasiyadan və inteqrasiyaya əsaslanaraq hər il keçirilən və dekabrın 13-də 6-cı keçirilməsi nəzərdə tutulan fənlərin dostluğu olimpiadasından danışacağıq. Qonaqlarımız Ənvər Abbasov, Təhsil Problemləri İnstitutunun direktor müavini, Şəmir Sadiq, Hədəf kurslarının təsisçisi, Sarə Məmmədova, Bakı şəhəri üzrə təhsil idarəsinin metodiki mərkəzinin metodisti və Müşfiq Xan, hədəf nəşrlərinin direktoru. Xoş gəlmişsiniz, hər kəsi salamlayırıq. Əziz tamaşaçılar, siz də bizim canlı etkinimizdə gedən söhbətlərə müdaxilə etmək istəyirsinizsə, fikrinizi bildirmək istəyirsinizsə, 430-8598 nömrəli telefona zəng vurmaqla bizimlə fikirlərinizi bölüşə bilərsiniz. Eyni zamanda suallarınızı ünvanlaya bilərsiniz. Sualımı istəyirəm ki, Əfər müəllim, siz cavablandırasınız. Belə ki, inteqrasiya, ümumiyyət və fənlər arası əlaqə kurikulumun əsas tələblərindən biridir. Tədris prosesində bu öz əksini necə tapıb? Ümumiyyətlə, çox sorun, təşəkkür edirəm. Ümumiyyətlə, inteqrasiya təhsildə çox 10 prinsipdən biridir, yəni vacib prinsiplərdən biridir. Və dünyanın təhsil aləmində də inteqrasiya çox ciddi bir problem kimi qəbul olunur. Yəni, dünyada inteqrativ təfəkkür, inteqrativ insana, inteqrativ düşüncə tərzini formalaşdırmaq üçün inteqrasiya çox böyük önəm verilir. Bu mənada, bütün dünyanın təhsil sistemində inteqrativ aspekt gözlənir. İnteqrasiya, mən belə deyərdim ki, pedagoji aspektdə dünyada geniş miqyasda işlənsə də, bizdə biraz, yəni, lazım olan səviyyədə işlənmir. Lakin, müasir təhsil sistemi, müasir ilki təhsilin durumu tələb edir ki, inteqrativlik təzə qalmışsın. Yəni, inteqrasiya təbii ki, bizdə ənənəvi olaraq işlənən fənlərarası əlaqə, fən daxili əlaqə anlayışları ki, vardır. Və bu gün müasir yanaşmalarda bu inteqrasiya anlayışının içərisində ümumiləşdirilir. Çünki inteqrasiya iki mənada başa düşülür. Bunun biri əlaqə kimi başa düşülür, bir də bir bütövlük kimi başa düşülür. Yəni, müəyyən fənlərin birləşdirilir, hətta müəyyən fəaliyyətləri birləşdirilir. Bir anlamda birləşdirilir, buna da inteqrasiya deyilir. Və hətta müəyyən əlaqələri, şaquliyi, üsurluyu, fənlərarası, fən daxili şəkildə bu əlaqələrin yaradılması özü də təbii ki, inteqrasiya hesab olunur. Və indiki müasir kurikulumlarda, müasir təhsil sistemində inteqrasiya ümumiyyətlə təhsilin məzmununun bir mühüm komponenti kimi nəzərdə tutulur. Yəni, kurikulumlar içərisində indiki məzmun hesab olunan məzmun standartlarından sonra deməli o standartların digər bu fənnin standartlarının hansısa bir fənnlə əgər əlaqələri nəzərdə tutulursa, müəyyənləşdirilirsə, onların şəcərəsi, onların sistemi kurikulumlarda verilir ki, yəni dərsliyi yazanlar, eyni zamanda təlim prosesində təlim prosesini təşkil edən müəllimlər, ümumiyyətlə təlim verən şəxslər təbii ki, bu imkanlardan istifadə edəsinlər. Artıq bu inteqrasiyanın müəyyən olunmuş, bu əvvəlcədən təsdiq olunan bu əlaqələr, bu inteqrasiyalar, bu rəsmi inteqrasiya hesab olunur və bunun reallaşdırılması prosesində, təlim prosesində, ümumiyyətlə bugünkü təhsil dəyərdir, təhsil öz anlamını dəyişir, yəni təhsil prosesi deyirlər. İndiki təhsil prosesində artıq biz bu anlayışları prosesdə görürük, müəllimin yaradıcılığında görürük. Müəllim o rəsmi müəyyən olunmuş inteqrasiyaları özünün yaradıcı prizmasından keçirir, artıq onu yaradıcı təsdiq edir. Yəni özü əlavələri deyilir. Burada əlbəttə ki, fən daxili əlaqələr, necə fənlərarası əlaqələr xüsusilə bugün daha önəmlidir, çünki fənlərarası əlaqə ümumiyyətlə təhsili intensivləşdirən, humanist prinsiplərə tabeliyə gətirib çıxaran bir amildir. Çünki orada vaxt amili məhdudlaşır müəyyən mənada. Buna görə də indiki səviyyədə, kurikulumlarda bu çox ciddi şəkildə qoyulur və müəllimdən də öz fəaliyyətində bunu nəzərə almaq tələb olunur. Necə düşünürsünüz? Ümumiyyətlə, bizim dərsliklərdə, tədrisdə həmin bu inteqrasiya, fənlərarası əlaqəyə istənilən səviyyədə əməl olunurmu? Yəni, dərsliklərdə bu öz əksini yaxşı bir şəkildə tapa bilirmi? Çox sağ olun, biz ailə salamlayalım tamaşaçılarımızı da. Əslində, Ömər mən qeyd elədi, bu müəllimin yaradıcılığından asılı olan məsələdir. Kurikulum bir sənəddir, burada göstərilir, təlimatlar verilir. Müəllimin hazırlıqlı olması, bu öz mövzusuna və digər fənlərə bələdçiliyi olması, onun hökmən fənlərarası əlaqənin sinfini necə quracağından göstərsidir.
Çünki bir müəllim əgər misal üçün deyə Azərbaycan müəllimi, Azərbaycan müəllimi sizdə girirsə, onun digər dil bacarıqları varsa, toxuncu dilini bilir, rus dilini bilirsə, avtomatik olaraq Azərbaycan dilinin tədrisində hökmən, yəni misal üçün deyəndə həmişə biz misal göstəririk, tutaq ki, feyli keçirsə, əsas bölüşülməsi feyli anlayışı Azərbaycan dilində çox sərt inkişaf eləmiş bir amildir, amma toxuncu dilində tubi əsas bölüşülməsi feyli olaraq daha geniş amildir. Hökmən, çünki uşaq həm də paralel olaraq ingilis dil öyrənir və bundan misal gətirə bilir. Nümunələr var, bizdə amma daha çox mənə elə gəlir müəllimlərimizin, yəni mənim qənaətim belədir, müəllimlərimizin daha çox, yəni otomotiv tədrisimizdə daha çox mövzular arası əlaqədən daha çox, yəni bu da inteqrasiya bir növdür, mövzular arası əlaqəni inkişaf elətdirirlər. Amma fənlər arası əlaqəni biz məsələn daha çox dost, qohum fənlərdə görürük, riyaziyyatın fizikada, qarşı fizikanın coğrafiyada, kimyanın biologiyada, Azərbaycan mədəbiyyatda, amma daha çox, yəni etkili olar ki, bütün fənlərdən müdaxilə eləsin bir-birinə, çünki imkanlar var. Misal üçün, mən misal deyim, ədəbiyyat dərsində əruz vəzini keçirsinizsə, ritm və ahəngdən danışırsınız da, hökmən fizikadakı riyazi rəqqası bura gətirib, uşağa ritm və ahəng anlayışından yəni, ifadə eləmə imkanları var ki, izlədik bütün əvvəlki kitablarımızda özünü göstərir. Özəl Əstarxan, dərsin giriş vaxtına həmin insanlar arası əlaqə hansı konuda təsir göstərir? Təşəkkür edirəm sizə, mənim icazə verdiyiniz üçün. Buyurun. Mən deyərdim ki, yəni müəllim təlim zamanı, Ömər müəllim də qeyd elədi, təlim zamanı, məsələn, deyərdim, mən öz ixtisasçı riyaziyyatçıyam. Məsələn, mən bir dərsdə qulaq asırdım, 284 nömrəli məktəbdə Şükrə müəllimənin dərsinə qulaq asırdım. Şükrə müəllimə dərsdə elə motivasiya hissəsində dərsin, girən kimi bir qəşəng nağıl danışdı. O nağıla bütün uşaqları cəlb elədi, həm də mən özüm də riyaziyyat dərsi idi, ancaq nağıldan başladı. Adətən biz nağılı ana dil dərslərində, dəbət dərslərində danışırıq. Bir nağıl başladı, qəşəng bir, mən də onu geniş danışmayacağım. Yəni, o nağılı başladı danışmağa, bütün uşaqları cəlb elədi. Yəni, mən özümə diqqətlə qulaq asdım. Nəticə gəldi, ona çıxdı ki, orada bir riyazi ifadə alındı. O riyazi ifadə həlli, yəni nənənin nəvələrinə hədiyyəsi necə paylanmalı idi. Riyazi ifadə aldım və o riyaziyyat, mən deyərdim ki, inteqrasiya elədi, ədəbiyyatda, yəni riyaziyyatdan ədəbiyyata inteqrasiya elədi. Mən öz ixtisasca riyaziyyatçı olduğum üçün, mən elə bilirəm ki, bütün fənlər riyaziyyata inteqrasiya eləyəndə daha yaxşı alınır. Məsələn, biologiya, mənim oğlum həkimdir, üzr istəyirəm. Yəni, o bir dəfə gəldi ki, mama, deyəsən, biologiya kitabında səhvlər var. Dedim, niyə? Dedi ki, mən hesablayıram riyaziyyatla, hesablayıram məsələni. Axı, normal inək o qədər süt verə bilməz. Niyə o kitab səhv yazılıb? Onu hazırlayan müəllim də mənə zəng elədi ki, istəyirəm əmmə, həqiqətən o kitabda o səhv getmişdi. Yəni, kimya özü də, məsələn, reaksiyaların... İstəyirəm olsun, istəyirəm kimya olsun, bəli. Bütün fənlərdə demək olar ki, rəsmi xətt fənlidir, fizika fənlidir, kimya fənlidir, biologiyadır. Elə ədəbiyyatın özündə də riyaziyyata inteqrasiya anlamda daha yaxşı. Mən elə gəlir, etdik deyirəm. Həm də dərsin gedişatı, əslində məqsəd nədir? Məqsəd maraqlı etmək və uşağın diqqətini cəlb etmək, şagirdin diqqətini cəlb etmək. Bu baxımdan həmin o dediyimiz o inteqrasiya, sözsüz ki, riyaziyyat müəllimindən hansısa bir nağılın eşidilməsi və yaxud riyaziyyat dərsinin, riyaziyyat müəllimindən ədəbiyyatla bağlı nəyinsə eşidilməsi şagird üçün də həm təzikləndiricidir, həm də ən azından maraqlıdır. Buyurun, istəyirəm. Mən bir şey demək istəyirəm, bu inteqrasiya ona görə, məsələn, bu gün lazımdır. Biz dəyər yönümüz bir təhsil edəmizdir. Şəxsiyyəti formalaşdırmaq indiki təhsil sisteminin qarşısında olur, vətəndaş formalaşdırmaq. Vətəndaşda dəyərlər, keyfiyyətlər formalaşdırmaq. Keyfiyyətlər o zaman formalaşdırmaq mümkündür ki, burada fənlərin inteqrasiyası olsun. İnteqrativ fən yoxsa, keyfiyyət formalaşdırmaq çox çətindir. Ona görə də, məsələn, sən nə qədər ayrıcana hər hansı bir fənli, bir elmi ayrıca öyrədəcəksən, sən deklarativ biliklər formalaşdıracaqsan, onda sən dəyər bir böyük bir keyfiyyət formalaşdıra bilməyəcəksin. Bəli. Ona görə də bu inteqrasiya, fənlərin əlaqəsi inteqrasiyası o cəhətdən, yəni vətəndaşın şəxsiyyətini formalaşdırması, onda keyfiyyətləri formalaşdırmaq baxımından son dərəcə geniş imkanlara malik olan bir məsələdir. Biz insan yetişdiririk, insan da həyatda yaşayır. Məktəb alim yetişdirmək funksiyasını daşımırdı üzərində. Bu insan həyata gələcəksə və gələcək-gələcəkdə ata, ana, qardaş, bacı bir mis yandaşı üzərində onun büdcəsini hesablaması var, onun övlətlərinin nağıl deməsi var, onun ilkin tibbi yardım etməsi var, onun nə bilim öz tarixini bilməsi var. O baxımdan fənləri elə bilirəm, yəni məktəbdə, siniflərdə ayırmaq mümkün deyil. Həni, məsələn, mən deyim, Azərbaycan ilə əsas fəndi, vacibdir, Starxan bizim rəziyyət vacibdir, amma bunlar elə bir yerdədirlər ki, belə sintez şəklindədirlər. Sadəcə qalır müəllimdən ki, bunları
o formada təqdim edə bilirsiniz. Bəli. Əslində tamaşaçılarımıza da belə bir sual yarana bilər ki, necə olar ki, fizika ilə misal üçün Azərbaycan dili və ədəbiyyat fənni bir-birinə inteqrasiya etsin. Biz bu verilişimizdə bunları çox əyani bir şəkildə göstərəcəyik. Sözsüz ki, fənlərin dostluğu olimpiadasında tətbiq olunan və şagirdlərin cavablandırdığı sual nümunələri üzərində bunu görə biləcəyik. Siz də çox açıq, aydın bir şəkildə bu suallardan tanış ola biləcəksiniz ekran qarşısında əyləşərək. Və hal-hazırda bir süjetimiz var, onu izləyək, sonra isə söhbətimizi davam etdirəcəyik. Orta məktəbin təlim prosesində fənlə arası əlaqə əsas şərtlərdən biridir. Kurikulumun məzmun və qiymətləndirmə standartlarında fənlə arası inteqrasiyaya xüsusi diqqət yetirilir. Buna nəzərə alan hədəf nəşrləri fənlə arası inteqrasiyanın inkişafı üçün maraqlı və əhəmiyyətli layihə həyata keçirir. Dünya Azərbaycanlılarının həmrəylik günə həsr olunan bu layihə fənlərin dostluğu olimpiadası adlanır. Filoloji bilimləri üzrə fəlsəfə doktoru Şəmil Sadiq olan fənlərin dostluğu olimpiadasının təsis edilməsində məqsəd fənlər arası əlaqənin fənlərin bir-biri ilə bağlılığını şagirdlərə aşılamaqdır. Bu inteqrasiyanın köməyindən istifadə edərək istedadlı şagirdləri müəyyənləşdirmək əsas məqsədlərdən biridir. 9 və 10-cu sinif şagirdləri arasında artıq 6-cı ildir keçirilən bu olimpiada təhsil ictimaiyyəti və şagirdlərin böyük marağına səbəb olur. Olimpiadada iştirak edən şagird Azərbaycan dili fənni ilə inteqrasiya olunmuş fizika, kimya, riyaziyyat, biologiya və coğrafiya fənlərinə aid sualla qarşılaşır və bunları cavablandırmaq üçün şagird bir neçə fənni bilməlidir. Layihə inteqrativ qiymətləndirmə yolu ilə şagirdlərin bütün fənlərə marağını artırmağa yönəlib. Dünya Azərbaycanlılarının həmrəylik günü münasibəti ilə ənənəvi olaraq məktəblər arasında keçirilən olimpiada bir mərhələdə keçirilir. Olimpiadada Azərbaycanın bütün bölgələrindən olan şagirdlər iştirak edərək biliklərini sınağa çəkə bilərlər. Hədəf nəşrlərinin təsis etdiyi Təhsil Problemləri İnstitutu və Azərbaycan Universitetinin təşkilatçılığı ilə keçirilən 6-cı fənlərin dostluğu olimpiadasının dəstəkçiləri, hədəf kursları, Medical Hospital, OYAL, İstiqlal Tədris və Yaradıcılıq Mərkəzi, kitabilim.az onlayn kitab mağazasıdır. Olimpiadaya qeydiyyat dekabr ayının 11-nə qədər davam edəcək. Bilik yarışında iştirak ödənişsizdir. Olimpiadada şagirdlərin qarşılaşacağı suallar iki tipdə olacaq. Birinci tip suallarda Azərbaycan dilinin qrammatikası əsasında hazırlanan müxtəlif fənlərin inteqrasiyasına əsaslanan 35 test tapşırığı təqdim ediləcək. İkinci tip suallarda 15 test tapşırığı yer alır. Onlardan 10 testdə hər sualda 5 fən, 5 sualda isə məntiqi təfəkkürün inkişafı soruşulacaq. Sual nümunələri ilə fənlərin dostluğu olimpiadasının rəsmi internet səhifəsi olan 3w.integrasiya.az saytında tanış olmaq mümkündür. Ümumilikdə 50 sualdan ibarət olan imtihanın müddəti 2 saatdir. Bütün bölgələrdən olan iştirakçılar dekabrın 11-nə qədər 3w.integrasiya.az saytında qeydiyyatdan keçərək 13 dekabr tarixində Azərbaycan Universitetində olimpiadada iştirak edə bilərlər. Qaliblər hədəf kurslarında ödənişsiz təhsil, kitabevin.az-dan kitab dəstəyi, OYAL-dan məktəb ləvazimatları, Medical Hospitalda pulsuz müayinə və planşet qazanacaqlar. Çox maraqlı bir ideya, maraqlı bir olimpiada və qeyd edim ki, olimpiada dekabr ayının 13-də keçiriləcək və bu olimpiadanın ideya müəllifi istərdim ki, Şamil müəllimdən eşidək ki, ümumiyyətlə, hansı zərurətdən meydanaşdırır ki, belə bir olimpiadanın təsis olunmasına təşəkkür göstərdiniz və artıq neçə illərdir bunlar bu olimpiada keçirilir, maraq hansı səviyyədədir? Buyurun. Xoş olun. Deməli, Orxan müəllim, bu layihə hardasa 2006-cı ildə Təhsil Nazirliyinin bu kurikulum layihəsini keçirməyə başlayanda, mən o zaman Təhsil Problemləri İnstitutunda həyata keçirilirdi bu layihənin başlanğıc mərhələsi. Onda mən milli məsləhətçi idim, qiymətləndirmə üzrə. Və bu qiymətləndirmə üzrə proseslərin içərisində iştirak edəndən elə ilk məhəbbət dediyim ideya da oradan gəldi. Orta məktəbdə işləyirdik, işlədiyimiz prosesdə də yeni təhsil belə deyək ki, reformlarda öyrənirdi. İdeya oradan gəldi. Amma daha çox praktik həyat tərzindən, yəni dərs prosesində, qabaqma çıxan maraqlı nümunələr, uşaqlarla işləmə prosesində, yəni ideya oradan gəldi və mən bunu 2008-ci ildə üç dəfə belə bir biznesdə nümunə təşkil edərdim və buna da xüsusilərində keçən sınav imtihanlarında saldım abituriyyətlərə bir sualda 5 fən adı ilə. Çox maraqlı gəldi. Uşaqların statistikasına baxdım, yəni işləmə, testin işləmə faizi yüksək idi. Və sonra kurikulum jurnalında bir məqalə yazmış elədim, çox fənli inteqrasiyaya aid nümunələr və onun qiymətləndirmə modelləri. Yəni bir uşaq 5 fənə aid
bir tapşırıqda 5 fənn biliyini olandan sonra o sualı yaza bilər və ondan sonra onun 5 fənnini necə qiymətləndirmələr. Maraqlı bir düzdür işləməyə ehtiyacı olanıdır, bir yəni ideyaydı. Düzdür, bugün bu pedagogikada bu sahə çox az belə deyim, yer verilir. Və ideya belə-belə və biz 2010-cu ildə ilk kitaba başladıq, artıq 6-cı fənlərin dostluğun fərziyasıdır. Sizə deyim, mənim bir kitabım da var bundan bağlı, Azərbaycan Ədəbiyyatının İnteqrasiyası içərisində də bir 15-20 dənə digər fənlərlə bağlı inteqrativ suallar var. Müəllimlər tərəfindən çox maraqlı qarşılanır. Şagirdlər həmçində bir əyləncə görürlər. Çünki digər fənn biliyini Azərbaycan dilinə tətbiq eləməsi, Azərbaycan dili biliyini riyaziyyatə tətbiq eləməsi, riyazi biliyini biologiyaya tətbiq eləməsi istəsəmə şagirdin özgüvənini artırır və o dedim ki, həyata hazırlanmış şagirdimizə. Belə də artıq 6-cıdır, maşallah demək olar ki, yəni uğur qazanıb ki, bu günə gəlib çatmışıq. Və bizim də diqqətimizi çəkib, belə ideyaların təbliğini daim ictimai televiziya çox məmnuniyyətlə və çox bacardığımız şəkildə, bacardığımız qədər də ictimaiyyətə geniş təbliğ etməyə çalışırıq. Çox sağ olun, bunun artıq ikinci dəfədir, səhvələmişə, olimpiyadaya xüsusi dəstək verir. Bəli. Birinci olimpiyadada səhvələmişə, ictimai dili əsas təşkilatçılardan dəstəkçilərdir. Və bu olimpiyadanın keçirilməsi, ümumiyyətlə bu olimpiyadaya maraqlı olanlardan da bir də mən olmuşam, bir təhsil vericisinin aparıcısı kimi və sözsüz ki, bura açıq dərsdə də hər halda təhsilin problemləri ilə bağlı, eyni zamanda yeniliklərlə bağlı və bununla yanaşı tədrisin içindən nələrsə biz deməliyik. Mən istəyərdim ki, Müşrik müəllim, sual nümunələrinə bir fikirlərinizi yönəldiniz. Ümumiyyətlə, bu sualların tərtib olunması, kimlər tərəfindən tərtib olunur, suallar üzərində necə iş aparırsınız? Bax, bunu sizə işləyir. Təşəkkür edirəm, Orxan müəllim. Tamaşaçılar da salamlayıram, axşamlar xeyir olsun. Hədəf kurslarında müxtəlif fənlərdən birisi ki, fən rəhbərliyi mövcuddur və suallar təxminən imtihana bir ay qalmış fən olimpiyadasının keçirilməsinə, daha doğrusu fənlərin dostluq olimpiyadasına bir ay qalmış hazırlanır müəllimlər tərəfindən seçim üçün. Əgər olimpiyada ərəfəsində, olimpiyadanın özündə 50 sual istifadəyə veriləcək şagirdlərdirsə, bunlardan hazırda bir yüzə qədər sualların içərisindən seçilir həmin suallar və seçim üçün müxtəlif fənlərində iştirak edirlər. Və bu iki bölgədə belədir ki, hər fənlərindən Azərbaycan dilinin inteqrasiyasından, iki fənli inteqrasiya deyirik biz buna, 5 sual ayırmışdıq və bundan əlavə, bəli, buyurun, və bundan əlavə eyni zamanda çox fənli inteqrasiya üçün daha 10 sual da nəzərdə tutmuşuq. Bəli, mən istəyərdim ki, bizim rejissorumuz bu sualı ekrana versin və ekranda tamaşaçılar da görə-görə siz bu sualın izahını verəsiniz. Ümumiyyətlə, bu sualda əslində nəyi soruşursunuz, məqsəd nədir? Buyurun, ola, zəhmət olmasa da. Biz çox maraqlı bir müəllimlərin inteqrasiya prosesi gedir. Çünki bir sual hazırlanda bir müəllimin biliyi yetmir. Məsələn, mən müəllimə oturub biologiya Azərbaycan inteqrasiyasını aparmaq üçün xeyli başlandı. Bir sual olur ki, bir sual, beş sual. O baxımdan, məncə müəllimlər otağının daha aktiv olunması üçün füzulahiyyələrin həyata keçirilməsində böyük önəm var. İzahına baxacağımız sual çox fənli inteqrasiyadır. Zəni, biz onu kameralara göstərəm. Bəli, kameraya tərəf tutmaq. Bəli. Və hal-hazırda, deməli, çox fənli inteqrasiyadır. Çox fənli inteqrasiyaya aid sualdır və deməli, sualın şərtini oxuram tamaşaçılarımız üçün də. Birinci dairədəki maddənin aqreqat alımının adı ilə. Buyurun. Birinci dairədəki maddənin aqreqat alımının adı ilə bağlı doğru ifadələri müəyyən etmək lazımdır. Deməli, boş dairədə yazılacaq ifadənin əvvəlcə müəyyən edir şagird. Burada bu sözü yazılmalı və deməli, seçim üçün müəyyən cavablar verilir. Birinci bəndə baxırıq. Bu adla bağlı tarixi döyüş baş verir. Bu tarixlə bağlı bir faktdır. Şagirdlər bilirlər ki, Almanya və Novqorod arasında buz döyüşü baş verir. Bu aslında tarixdə. Bəli, tarixdə belə bir fakt var. Yəni, bu birinci doğru fikir olaraq qeyd olunur. İkinci bənddə sözdə bir qalın sayı səs işlənmişdir. Həqiqətən, buz sözündə bir sayı səs var, qalın səsdir bu da. Bu artıq Azərbaycan dilindən. Azərbaycan dilindən, bəli, həmin o boş dairədə olan və birinci, ikinci doğru cavab olaraq götürür. Üçüncü bənddə kimyəvi elementin adına uyğun gəlir. Yəni, bu sözü, yəni, üç hərfli kimya bilgiləri olan şagirdlərə məlumdur ki, üç hərfli element işarəsi və yaxud adı yoxdur. Yanlış cavabdır və dördüncü də Azərbaycan ərazisinin 11%-ni təşkil edir. Bu, coğrafiya ilə inteqrasiya olunmuş bir cavabdır. Azərbaycan ərazisində 11% buz ehtiyatları deyil, meşələrin payına düşür. Amma 6,6 kvadrat kilometrə qalın tarixi coğrafiya müəllimləri daha yaxşı bilər.
Bu da 86-dan 16 min kvadrat kilometr ərazinin təxminən 7%-dən bir qədər artıq edir, yəni 11%-dən çox aşağıdır. Dördüncü cavab yanlışdır və ingilis dilində, 5-ci bəndə, ingilis dilində yazılışında 2 saat səs iştirak edir və burada ice deyə yazılır ingilisdə. Burada da 2 saat səs var, doğru cavabdır. Beləliklə, abiturient seçim eləyir, yəni olimpiyadasını seçim eləyir. 1, 2 və 5 doğru cavab var. Bu sözünə uyğun gəlir. D variantı. Doğru cavabı D variantı deyilməlidir. Bu, bir sualda 5 sənin inteqrasiya olmasına bir nümunədir. Əmər Məlumdur, bu tür sualları tərtib etmənin özü də çox çətindir. Prosesdir. Yəni, bir müəllim, bir tərtib edən şəxs, əslində bir nəfər yox, bir neçə nəfər əmək iştirak edən bu daha yaxşı olur. Yox, doğrudan da elədir. İndi burada Şamil müəllim dedi onu ki, özəm biz saftlarından da vaxt edirik. Yəni, ümumiyyətlə, bugün o müəllim hazırlığındakı müəyyən bacarıqlar qoyulur. O bacarıqların içərisində, məsələn, ən ciddi məsələlərdən biri müəllimin integrativ təsirə, integrativ təminə, bəzən integrativ tədrisə hazırlanmasından gedir söhbət. Bu, bəlkə də bir müasir yanaşmalardan biri olmalıdır. Çünki bir halda ki, biz bugünlərin intellekt təsiri yaradırsa, fətəfəkkür məktəbi yaradır. Bu da bir düşüncə elementləri olmalıdır. Uşaqlar müqayisə edə bilməlidir. Uşaqlar təhlil edə bilməlidir, tərkib edə bilməlidir, nəyisə bir yaratmalıdır. Bu da təfəkkür məktəbi olmalıdır. Bu, tamamilə bu cür intellektual bir fəaliyyətə görülmüş bir sistemdir. Son dərəcə maraqlı bir sistemdir. Və bunun bu fəaliyyətin qurulmasının içərisində bir yüksək səviyyəli bir maçıq var, təlim maraqı. Məsələn, bugünkü dünya təhsilinin tüm böyük xəstəliyi təlim maraqının zəif olmalıdır. Hər yerdə belədir. Və bugünkü təhsil və yaxud da təlim prosesini sistem başlayan vacib məsələnin ən aparıcı məsələ təlim maraqının yaradılmasıdır. Təlim maraqının yaradılmaq bugün, xüsusilə yuxarı sınıflərdə onun vacib elementi təfəkkür fəallığını təmin etməkdir. Çünki aşağı sınıflərdə oyun elementlərindən yuxarıda zəni istifadə etsən, böyük yaş uşaqlar ona oyuncaq kimi baxar. Yuxarıda təfəkkür elementi. Bu cür tapşırıqlar, bu cür elementlərdən istifadə olunması bugün ümumiyyətlə getdikcə artmalıdır. Və müəllimlərimiz də buna hazırlanmalıdır. Müəllimlərimiz də bu istiqamətdə özünü təkmilləşdirməlidir. Hətta məsələn, müəllimlərin təkmilləşdirilməsində, ixtisasının artırılmasında bu təmayül bir istiqamət gücdə olmalıdır. Həm də ki, Əmər müəllim, bir sual, sualla biz şagirdin ümumi bu neçə fən var idi? 5 fən var idi, elə demək? Az əvvəlki sualda 5 fən var idi. Bəli, 5 fəndən biliyini yoxlayırıq biz. 5 fəndən biliyini yoxlamaq əslində böyük bir test tapşırığı yox. Çox az bir test tapşırıqları ilə biz şagirdin ümumi səviyyəsini müəyyənləşdirə bilərik. Və ötən il sualları, ötən ilki olimpiyadan suallarından biri mənim çox diqqətimi çəkdi. Və Sara xanım, siz də riyaziyyatçısınız. Hər halda bunun şərhini siz eşitdik ki, bu tipli testləri siz necə dəyərləndirirsiniz? Zəhmət olmasa onu ekranda tamaşaçılarınızı da görsün. Bəli. Həqiqətən, bu mən Peyğəmbər müəllimə söhbət elədim. Bu misal o qədər maraqlıdır. Mən elə ilk görüşdə çox mənə maraqlı gəldi. Verişdən əvvəl baxdım. Bəli. Yəni, burada deyir ki... Siz danışın, mən göstərəcəm. Bəli. Burada deyir ki, 2-nin kvadratı, plus yenə 2-nin kvadratı. Yəni, o 2-si 4, 4. Cəmi eləyir 8. Ancaq bunlar birləşib. 2 plus 2 metrəcə daxilində onun kvadratı eləyir 4-ün kvadratı 16. Yəni, mən belə baxdım, heç aşağıya baxmadan, yəni aşağıda oxumadan fikirləşdim ki, demək istəyir ki, yəni, insan tək-tək kvadrata yüksələndə, yəni, azala bilir də, ancaq birləşib kvadrata yüksələndə, nəticə daha yüksək olur. Yəni, 16, təfsirdə 16 alınır. Məsələn, burada abəmdən deyir ki, özü yıxılan ağlamaz, sonra yuxarı baxıb fikir etməkdənsə, aşağı bax şükür elə. Halva-halva deməklə ağız şirin olmaz. Yüksələrək birləşməkdənsə, birləşərək yüksəlmək daha gözəldir. Bir variantı. Doğru. Yəni, bu ona nümunə. Ayının 1001 oyunu var. O da bir çal armuda görədir. Yəni, devəndir. Yüksələrək birləşməkdənsə, birləşərək yüksəlmək daha gözəldir. Güzdür yüksəldir. Yəni, ayrı-ayrı yüksələndə cavab 8 eləyir. 8. Ancaq birləşib yüksələndə cavab 16 eləyir. Çox maraqlı. Çox maraqlı, həqiqətən. Həm riyaziyyatçı olaraq, riyaziyyatçı atalar sözü.
riyaziyyat və çox özü də bir şeydir. Məsələn bunu deyil tədqiqat müəllimin tədqiqatlıq fəaliyyəti olmalı. Sualı tərtib eləmək çox çətindir. Hə, bu da onun riyaziyyat təfəkkürü olmalıdır. Onun yaşamalı, yaşamalıdır. Bu riski təfəkkür olmalıdır. Mən deyərdim ki, bu misal şagirdlərin bir şəxsiyyət kimi yüksəlməsində, böyüməsində çox böyük əhəmiyyəti var. Həm də bu tipli testlər ümumiyyətlə mənə də gəlir ki, təcrübədə çox az aspekt gəlir. Bəlkə də yox. Və bu yeni bir yenilikdir hardasa. Əvvəl hardasa. Mən elə başa düşürəm ki, həqiqətən də bu məsələn təhsildə bir yeni yanaşmadır. Ki, yəni bu cür bu şəkildə ki, əlaqədən danışılır, söhbət gedir. Əlaqələr necə? Məsələn, fənn arası əlaqədən danışılır. Deyir ki, təyini keçəndə mən bədii təyinlə əlaqələndirirəm. Bəli. Bu başqa şeydir. Amma görürsünüz, burada şagird özü də istər-istəməz qəribə bir nəticəni izləşir və o onunla maraq istəməli gətirir. Bu heç ağla gəlmədən deyir ki, necə birləşərək müstəlmək və yaxud da ki, ayrı-ayrı müstəlməkdənsə, birləşmək daha çox xeyir verir. Məsələn, biz deyirik ki, insanın bir şəxsiyyət kimi formalaşmasında ilk özü ibtidai silin müəllimi. Bu ibtidai silin müəllimi elə belə misallarla daha çox onları formalaşdıra bilər. Bu da ibtidai sinifə aiddir və bunlar ibtidai sinifdə bunu keçirlər. Ona misal olaraq bir nümunəni göstərir. Bu, biraz sonra biz onu tamaşaçılarımız görəcək. Mən istəyirəm ki, ondan əvvəl ədəbiyyat və coğrafiya fənlərinin bir-birinə inteqrasiyası ilə çox maraqlı bir sual diqqətini çəkdim mənim. Və rejissorumuz onu ekranlara versin, tamaşaçılarımız da izləyən ilə sizdən eşləyək. Mən elə görürüm, bizdən fənn müəllim bu sahədə çox xeyli təqiqatları var və sonuçundan biz də təşəkkür təhsil hazırlığı bizə dəstək verdi ki, təhsil problemləri üstündən Azərbaycan Üniversitetinin bir ziyaretə keçirilir bunu. Mənə elə gəlir, təşəkkürünüzdə olsanız, analog olmayan bir layihədir, olimpiyadadır və arzumuz bunu beynəlxalq olimpiyada mənki bizlərə imkan və güc çatmır. O baxımdan hələ ki, mən bu cür nümunələr görməmişəm, biraz tək mən də məsuldur, çünki biz müəllimlər komanda olaraq məsuldur. Bu gördüyümüz nümunə, deməli, coğrafiya ilə ədəbiyyatın inteqrasiyasıdır, yəqin ki, bizim efirə verilir bu materialı. Və burada əsas məqsəd biz milli kimliyini özünə tanıyan bir şagird yetişdirmək arzusundayıq, yetişdirmək arzusundayıq. Deməli, bu testdə ədəbiyyat və coğrafiyanın nümunələrini birləşdirmişik. Türk dünyasını, mən şərtini oxuyuram, Türk dünyasının müdrik şəxsiyyətlərini yaşadıkları ölkələrə görə müəyyənləşdirir. Şagird burada ədəbi bilişləri olmalıdır, bacarıqları olmalıdır və həmçinin coğrafiyadan, Türk dünyasının xəritəsini bilməlidir ki, bunu birləşdirsin. Düzdür, biz nümunədə biraz fərqli vermişik, burada gördüyü kimi Türk ölkələrinin nömrələnmiş verilibdir. Mən böyük şəxsiyyətlərdən seçmişəm, bunların içərisində Nizami Gəncəvi, Yunus Əmrə, Çiniz Aytmadov və Əlişir Nəvai. Bir fərqli olaraq, bir Türk vətəndaşı oxuyan Azərbaycanlı bu tarixi coğrafiyanı daha yaxşı bilsin və şagird bilir ki, Nizami Gəncəvi Azərbaycana aid bir yazar, yazıcılı şairdir, Yunus Əmrə Türkiyə ədəbiyyatının böyük şəxsiyyətlərindən biridir, Çiniz Aytmadov Qırğız ədəbiyyatının böyük şəxsiyyətlərindən biridir və Əlişir Nəvai Özbək ədəbiyyatının şəxsiyyətlərindən biridir. Biz nümunələrini də biz burada fərqli vermişik ki, bizim şagirdlər bunu görə bilsinlər, amma burada şərtlər verilmir, sadəcə şəkillər verilir və nömrələr verilir. Şagird həm xəritədə Özbəkistanın, Qırğızistanın yerini tapmalıdır ki, Özbəkistan hansıdır, Qırğızistan hansıdır. Onu biləndən sonra və bilir ki, taş Özbəkistan, misal üçün deyək, hal-hazırda bizdə Özbəkistan 5-ci nömrələnmiş rəqəmdir. 5 ilə birləşdirəcə Əlişir Nəvani, Türkiyəni taşı verilmiş ki, bir rəqəmi ilə Yunus Əmrəni, Azərbaycan 3 ilə rəqəmlənib Nizami Gəncəvini. Bu artıq coğrafiya ilə ədəbiyyatın qardaşlaşmasıdır və həm tarixi, həm coğrafiyanı, həm ədəbi biliklərini, həm də Türk dünyasını artıq bir sualı ilə belə deyək, bilini həm aşlaya bilirik, həm də o nəsə öyrənir. Çünki xəritəni öyrənirsən və siz coğrafiyada okumanı daha yaxşı, lal xəritə deyilən bir xəritə növləri var. Bu lal xəritədə xəritənin yerinə görə müəyyənləşdirir ki, hansı ölkədir, hansı ərazidir. Bu baxımdan elə bilirəm ki, bu nümunənin mahiyyəti yəni budur və şagirdlərimiz bunu hazırlaşsınlar. Mən burada da səs edirəm, bayaq da siz də qeyd elədiniz. Ayın 11-nə qədər son qeydiyyatdır, ödənişsizdir, inteqrasiya.az saytında qeydiyyat keçirilir. Hətta bu nümunələrdən orada bir yüzlərlə, onlarla nümunələrimiz var ki, onlarla tanış ola bilərlər. YouTube-da yetərlicə material var ki, belə ki, olimpiyada onlar üçün asan gəlsin deyə, istedadlarımız özləşsinlər deyə, məncə bunlarla məşğul olsunlar. Sizə də təşəkkür edirəm ki, onlara bir informasiya verdik. Çox sağ olun. Ümumiyyətlə, özəl təhsil sektorunda bu tipli layihələrə addım atması, bu tipli layihələri həyata keçirməsi çox alışa layiqdir. Yəni, tək institutlar var, təhsil problemləri institutu bu işdə dəstək verirsə, təhsil nazirliyi özü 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 d
Bəli, biz də sadəcə praktik cəhətdən, yəni gücümüz çatdırıb həqiqətən əlaqələrimiz, yəni əvvəlcədən də var təbii ki, və indi də bu işlərin gedişi prosesində o fənlərin əlaqəsi, dostluğu, olimpiadasının qurulmasında bizim yəqin ki, səmərəli əlaqələrimiz davam edəcəkdir və ona dəstək olacaq. Amma bu şeylərə qulaq asdırsam, məndə tamamilə belə bir məsələ də doğur ki, belə bir fikirlər əmələ gəlir ki, ümumiyyətlə, fənlərin inteqrasiyası özü çox ciddi bir problemdir. Bəli, bu gün şagirdin vaxt təlim yükünü azaltmaq çox ciddi bir məsələdir. Şagirdin təlim yükü azalsın, şagirdin istirahəti çoxalsın. Məlum mənalı. Yəni, bu humanist bir yanaşmadır. Və bunun bir çox mühim yollarının biri fənlərin birləşdirilməsidir. Hətta bu problemin özü diktə edir ki, hansısa uyğun, dünyada da var belə şeylər ki, yəni uyğun gələn fənləri gələcəkdə birləşdirə bilmək. Çünki bu yaxın bilikləri, yaxın anlayışlar sistemi olan fənləri birləşdirəndə şagirdlərə onlara daha çox həyatı biliklərinin təsirdə vermək mümkündür. Və orada bir vaxt qazanaraq ki, təbii ki, şagirdin təlim əməyi, yəni o ağır yükü, təlim yükü azalsın müəyyən mənada, yəni ona daha çox bacarıqlar verilsin və ümumiyyətlə onun təlim yükündən uzaqlaşdırsın. Həm də son dövrlər bu olimpiada hərəkatında sanki biraz ləngimə var, sanki biraz maraq məsələsi biz o qədər də hiss edə bilmirik. İstər məktəblərdə olsun, istər şagirdlər arasında olsun. Ən azından bu tipli bir olimpiadanın da keçirilməsinin özü, haradasa bu olimpiada hərəkatına bir dəstəkdir. Və istəyirəm ki, ümumiyyətlə, sarafan, bir metodik kimi, bu olimpiadaların tədrisə və şagirdin o motivasiya məsələsinə deyək. Bu tipli istiqamətdə hansı müsbət təsirləri var? Ümumiyyətlə, şagirdlər üçün çox maraqlıdır olimpiyada iştirak eləmək. Əvvəl biz olimpiadanı hazırlayanda, yəni mən işlədiyim dövrdə, biz olimpiadanın riyaziyyatdan, kimyadan, biologiyadan hərə öz ixtisası üzrə suallar hazırlayırdıq, 5 sual. Və hər suala da, hər sualın da öz qiyməti var idi. Yəni, 5 bal sistemində hazırlanırdı və uşaqlarda çox böyük maraq var idi. Özdə, təsəvvür edir ki, 20 nömrəli məktəbdə biz Yasamal rayonunun olimpiadası keçirilirdi. Bütün hər fən üzrə ən azı 3 sinif olurdu. Ancaq indi bir sinif mən baxıram zorla yığılıb. Məsələn, mən riyaziyyatda iştirak elədim özüm. Uşaqların sayı çox azalıb, mən belə görürəm. Ancaq əvvəl elə olurdu, bir sinifdə 3 nəfər gəlirdi. Əvvələr olimpiada mərkəzləri var idi, həmin orada təşkilatlanma məsələləri var idi. Bu məsələlərin indi yenidən daha da gündəmə gəlməsini istəyirəm. Bəli, bizə ölkəmizdə təhsil siyasətində bir istiqamət istedadlarla işləyir. Şahidlər, istedadlar. Həmin bu olimpiadalarda isə? Olimpiadalar istedadları meydana çıxarır. Çox vacib bir məsələdir ki, bizim Azərbaycanda məsələn potensialı olan, istedadlı olan, qabiliyyəti olan şagirdləri meydana çıxartmaq onları inkişaf etdirmək. Olimpiadalar onun üçün çox mümkün bir imkan, şərait yaradan bir vasitədir. Ona görə də bu getdikcə mən dünyada buna geniş yer verdim və biz də onun imkanlarını başlardım. Bəli, buyurun, şükür. Ənvər müəllim bir-iki məsələyə toxundu, bu beləlikdə qohum fənlərinin arasında yaxın fənlərin bir-birinə birləşdirilməsi. Bu xarici təhsil sistemində günümüzün özündə belə bir şey var. İstənilən ali məktəbə riyaziyyat və məntiq imtihanlarından şagirdlər və yaxud məzunlar imtihan verməklə həm ali məktəblər qəbul edirlər. Və belə də düşünürlər ki, yəni riyaziyyat və məntiqi bilirsiniz hansı abituriyent şagird və bununla artıq bütün elmlərə yiyələnə bilər. Bizdə isə 91-ci ildən bəri təhsil sistemimizdə bir ciddi yeniliklər var təbii ki və yeni fənlər təhsil olunmuşda deyil. Texnologiyada, həyat bilgisidir, məktəblərdə. Ayrıca fakültəti məşğələlərin, dərsdən sonraki dərnəklərin, şagirdlərin bir o qədər maraq olmadığı dərslər. Amma mən bilirəm ki, bu aşağı sınıflərdən hal-hazırki dövrdəki bu birinci yarımında kiçik summativ, sonraki ikinci yarımında böyük summativ qiymətləndirmə və bu fənlər arasında inteqrasiya olsun, fən inteqrasiyaları. Bunun şagirdlər üçün çox böyük önəmi vardır. Yəni, yaxın fənləri, necə ki, əvvəllər tutam ki, pedagoji universitetdə coğrafiya və biologiya, coğrafiya biologiya müəllimi bir ixtisas, bir fakültə olaraq nəzərdə tutulmuşdur. İndi hal-hazırda ayrı-ayrı fakültələrdir. Bugünkü şagirdlərin özündə də, yəni, 6-cı sinifdə həm o biologiya dərsi keçir, həm də həyat bilgisi. Yəni, fən seçildiyi var, bu təbii ki, fənlərin çox olması, yəni, müxtəlifin çox olması, olimpiadalara harcısı marağı azaldı, səbəblərindən biri bu.
Bəli. Və bu sözsüz ki, müşkül müəllimin yanaşmasıdır. Müəyyən bir çox səbəblər ola bilsin bununla bağlı. Həm də bir təşkilatı məsələlərə mənə gəlir ki, diqqət etmək lazımdır. Mən istəyirəm növbəti suala keçid alaq. Bu sual həm şəkilli, həm də ki, səhsində mələsə soruşulur. Buyurun, bunu izahını işlər. Vaxtımız o qədər çox qalmayıb. Ona görə maksimum çalışaq bu suallarla bağlı. Yəqin ki, əqrətimiz bunu gördü ekranda. Siz buyurun, danışmanın rejistörü onu ekranda göstərək. Bu sual iki fənli inteqrasiyadır, yəni Azərbaycan dilinin biologiya üzərində daha sadə, təxminən 2 dəqiqə müddətində həll edə biləcəklər bu sualdır. Şəkildə verilən əşya və heyvan adının arasındakı uyğunluğu müəyyən etməlidir abiturient. Birinci şəkildə məməllər sinifinə aid olan və dərələr fəsiləsinin bir nümayəndəsi göstərilibdir. Torsuq, gəlinci adlanan bir heyvandır. Və ikinci şəkildə də artıq bilirsiniz, bu da gəlinci. Və ilk biri əşya və biri canlı olmaqla adları eyni, amma başqa bir kateqoriyadır. Bunlar arasındakı Azərbaycan dilindəki uyğunluq anonimlikdir. Yəni, yazılışları eynidir, amma başqa bir məna ifadə edirlər. Təbii ki, sinonim yazılışı müxtəlif və eyni mənanı ifadə edən, bunu abiturient bilir, antonimlik əks mənanı ifadə edən, məcazilik bilir və xüsus mənalılıq. Bu, yəni, hər ikisi gəlinci və amma biri canlı varlıq, biri əşi olduğuna görə C variantı doğru olaraq söz mənalı. Bəli, çox maraqlı, çox diqqət çəkən sual ola bilər uşaqlar üçün sözsüz, vizual olaraq. Mən istəyirəm, digər suala keçir alaq və digər sualla bağlı da burada da həm həndəsdə ilə Azərbaycan dilinin inteqrasiyası. Burada, Şahmanlar. Orqan mənim, bu haradasa mənim ilk yazdığım suallardan biridir, şagirdlərimizin işlədiyim suallardan biridir. Təqribən 4-5-ci kimi şagirdlərini ünvalanan sualdır. Burada həndəsi figurların. İnteqrativ sualları da üçün məntiq vacibəsələri, məntiqi təfəkkürü ortaya qoyur. Deməli, bu sualda verilmiş həndəsi figurların məntiqinə uyğun olaraq bəndi seçin. Figurlarımız görülür. 2 dənə dairə var, 2 əks üstünə üzvəz durmuş üst bucaq var və düzbucaqlı da kvadrat var. Şagirdlər buna baxanda bir assosiasiya yaradır sözsüz ki, yəni Azərbaycan dilinin faydası da bura göstəriləndə, şagirdlər tapşırıqlara baxanda bunu istəyəcək. Deməli, bunun şagird, belə bilirəm, çox asan tapır. Niyə? Çünki 2 dairə var, bunları biz amonim kimi götürmüşük. Amonimin tərifi nə idi? Deyilişi və yazılışı. Eyni mənası müxtəlif. Dairələrin biri sarı, biri qəhvəyi rənglədir. Sonra iki üç bucaq var ki, yüzünə əks növbədə durub və orada rənglər önəmlidir. Biri ağ, biri qara. Bu da antonimi ifadə eləmiş olur. Yəni, bir-birinə əks olan ağ və qara və üç bucaqlar üç bucaq durmuş olur. Və üçüncü düz bucaqlı və kvadrat ölçüsünü görmüş oluruq, kvadratı görmüş oluruq. Deməli, kvadratı görəndə burada sinonimi artıq görmüş oluruq. Çünki sinonimi tərifi, Sarıq hanım da bizə kömək edə bilər riyaziyyatın həndəsəni. Sinonimi tərifi belədir ki, deyilişi və yazılışı müxtəlif, mənaları eyni olar. Düz bucaqlı ilə də kvadratın mənası fərqlidir. Belə dədək, mənası artıq eynidir. Hər içində 4 bucaq var, amma form olaraq fərqlidir. Sinonim belədir. Deməli, məna olaraq daha doğrusu mən də qarışdırıram bu sual içərisində. Form olaraq fərqlidir, mənalar bir-birinə yaxındır. Bu, biz amonimi götürmüşük, gül-gül sözləri, artıq tapışıq dairələrdir. Uzun və qısa antonimləri ifadə eləmiş olur. Dünya və ailəm sinonimlərdir ki, düz bucaqlı və kvadratı özündə etibar eləyən bir nümunədir. 4-5-ci sinif şagirdləri bunu çox belə həm əylənə eləyən, həm sevinə. Bunlar üçün maraqlı olur. Çünki tapanda artıq mən riyaziyyatı da bilirəm, həm də səni də bilirəm, həm də bundan Azərbaycanla tətbiq eləyirəm və deyirsə, mənim məntiqim bunu dəstəkləyir. Həm də mənə gəlir ki, xüsusi istedadı olan şagirdlərin üzə çıxarılmasında bu tipli testlərin tətbiqi çox vacibdir. Təbii, çünki istedadlı uşaqlar yerə şəraitdə meydana çıxır. Çünki onlar özlərinin düşüncələrini, özlərinin o qabiliyyətlərini belə şəraitdə ifadə edə bilirlər, meydana vura bilirlər. Bəli, bu baxımdan vaxt itirmədən şagirdlərimiz qeydiyyatdan keçə bilərlər. İnteqrasiya.az saytından və Azərbaycan Universitetində olimpiyadan keçirilməsi nəzərdə tutulur. Ödənişsizdir və bu olimpiyada da internetdən qeydiyyatdan keçməklə çox sadə bir qeydiyyat forması da var ki, qeydiyyatdan keçərək siz olimpiyadaya qoşula bilərsiniz və bu tipli suallarla qarşılaşa bilərsiniz. Hansı tipli suallar? Növbəti sual isə müşkül müəllim. Sizdən üçün çox fənli inteqrasiya ilə bağlı. Çox fənli inteqrasiya daha çox diqqət çəkəndir və hər kəsin daha da çox maraqlıdır. Buyurun. Çox fənli, dediyiniz kimi, çox fənli 5 fənlə aid üzərində, 5 fənlə üzərində qurulan bir sualdır. Sualın şərtinə görə doğru ifadələrdən hansında ikinci növ təyini söz birləşməsi var.
Əslən sistem mənfələrdə olduğuna görə... Bence benim ya, bu integratif sağlısa, çünkü mənim biyoloji, kimyanı müşəmmel bilir ve onun tədris edilir. Mən də Azərbaycanı tədris edirəm. Sualda da kimya, biyoloji, Azərbaycan dili, fizika, riyaziyyat ve tarix var. Ve elə bir yerde izah edə bilərik. Humanitar tərəflərdir, texniki tərəflərdir. Doğru ifadələrdən hansında ikinci növ təhniz sözləşməsi var. Şəhədə başımız bilməlidir ki, ikinci növ təhniz sözləşməsi nədir? İndi aşağıda ki, fikir oxuduq, bu şübhənin düzgün cavabı izah edə bilər. Helium qazı ən yüngül qazdır. Bu yanlış fikirdir. Çünki ən yüngül qaz hidrogen qazıdır. Helium ondan daha ağırdır. Yəni fikir olaraq yanlışdır. Amma burada ikinci növ təhniz sözləşməsi helium qazı, heliumun qazı. Helium qazı ikinci növ sözləşməsi. Uşaq onu tapa bilər. Amma fikir olaraq yanlışdır. Birisi fikirdir ki, ikinci növ təhniz sözləşməsi var, amma fikir olaraq yanlışdır. Doğru cavabdır. B variantında saatın dəqiqə əqrəbinin dövrətmə periodu 1 dəqiqədir. Fizikaya uyğunlaşmış bir fikirdir. Bu yanlış fikirdir. Çünki saatın dəqiqə əqrəbinin dövrətmə periodu T 60 dəqiqə olaraq görülür və ikinci növ təyin sözləşməsi yoxdur burada. Yanlış cavabdır. C variantında küləyin gücünü və istiqamətini müəyyən edən alət fliger adlanır. Həqiqətən bu fikir olaraq doğrudur. Coğrafiyada da var. Coğrafiyada da var. Amma ikinci növ sözləşməsi yoxdur. İkinci növ təyin sözləşməsi olmadığına görə D variantına keçilir. Rombun sahəsi onun diaqonallarının hasilinin yarısına bərabərdir. Riyaziyyatçılar bilərlər. Bu, hər halda bu fikir doğru fikirdir. Doğru fikirdir. Amma ikinci növ sözləşməsi. Amma ikinci növ sözləşməsi yoxdur. Gəlin, üçüncü növ humanitar düşmənin növ variantını deyim. Bəzi dövüşü 1837-ci ildə baş vermişdir. Tarixi fikirdir. Fakt olaraq şagird bunu tarixdən biləcək. Avtomatik olaraq bəzi dövüşü üçün növ sözləşməsi bildiyi zaman cavab tapmış olacaq. Doğru. Yəni, 5 mənim 5-də hakim olmalı ki, cavab demişsiniz. Doğru cavab, Y variantıdır. Bəzi dövüşü 837-ci ilə başlayır. Bu testlər, ümumiyyətlə, pedagoji, yeni pedagoji anlayışlar gətirir. Yeni təsbiqatlar gətirir bu. Çünki bu qədər, məsələn, fənlərin birləşdirilməsi məsələsidir. Yəni, təlim prosesində. Yeni yanaşmalısın. Əvvəl mən bayaq dediyiniz gibi bu sualı tərbiyyəlmək çox çətindir. Yəni, əslində, iki nəfər müəllim də getirir bu sualı tərbiyyəlmək. Yəni, 5-6 nəfər müəllim yürüşməlidir. Yəni, eyni fəndən hatta iki müəllim tələb olunur bəzi sualı. Eyni düşünmək pazarlıq imkanı olmalıdır. Buna yeni texnologiyalar deyilir. O da onu düşünür. Həm də ki, əvvəl müəllim, bir sinifdə dərs deyən müəllimlərin bəlkə bir arada işləmələri üçün deyək, bir bəhanə deyək, və yaxud bir sualların hazırlanması. Yəni, harbisi 3-4 saatlıq, yəni suallar yazılandan sonra seçilməsi və sualların tam, yəni, təsir olunmuş versiyalar. Bir saat sifrəsi arxasında çox qaynar bir mühitdir. Çox da, yəni, müəllimlər, yəni, həmin o otağı ki görmək, yəni, bu sualların hazırlandığı emalatxanı deyək. Yəni, İndi əlimizə gördüyümüz sual, yəni, bəlkə bu vəziyyətlərinə qədər 50 dəfə dəyişiklik olur məzmanı. Həm də biz bir-birimizdən nəzə öyrənirik. Hərdən təsdiqlənir ki, burada dəqiq fənin müəllimləri bu işi daha rahat görə bilir. Çünki, misal üçün, bir vəziyyətçi fizikadan anlayışı var, gəlir bu tərəfdən həndəsədən anlayışı var. Ələbiyyatçı olaraq əziyyət çəkilir. Amma heç mən vəziyyətçidən dəstək alırıq. Fizik, məsələn, Müşik müəllim sualların hazırlanmasında çox belə, çünki kimyanı bilir, biyolojiyanı bilir, çünki o sahədə mütəxəssisdir. Hökmən riyaziyyatı var, üstündə bunun da bir Azərbaycan ədəbiyyatı var, humanitar daha bildiyi adamdır. Bir ensiklopedik şəxsiyyət formalaşır bu içərisində. Bəli, həm də burada sözsüz ki, bir metodik iş məsələləri var. Və əməkdaşları da deyək, bu məsələlərdə hər halda siz də dəstək verənlərdən biri oldunuz. Hərkəsə müraciət eləsəniz, yəqin ki, bizimkilər çox maraqla həm kömək edərlər, həm də işləyərlər orada. Ümumiyyətlə, yazarlıq və sualların, elə müəllimlərimizə də təşkil edirlər. Əgər üçün özü bir maraqlı nümunə təşkil edibsə, yazıbsa, İnteqrasiya saytı ilə vasitəsilə, səhifəsi vasitəsilə, Facebook səhifəsi vasitəsilə bizə göndərə bilər ki, biz onlar üzərindən, yəni onlar üçün. Və həm də 6 illik sual bazasını kitab şəklində çap eləməyi düşünürük bu növbəti ayrıntıya və orada sizdən belə bir rəylərinizi ala bilər, yəni azından. Çox yaxşı, çox yaxşı. Mən istəyərdim ki, Müşrik Məhrəba bu növbəti sual izahə gəlir və bununla da verilişimizi yekunlaşdıraq. Buyurun. Qısaca olaraq. Yaxşı. Sonra vaxtımız olmaz. Mən bir-iki qeydlərimi deyim. Olimpiadanın qeydi. Buyurun, siz zəhmət olmasa bunu izah edin, sonra qeydlərimizi əlavə edin. Azərbaycan dili riyaziyyatı çox fənli inteqrasiya əsas aparıcı iki fən üzərində qurulub sual. Amma cavablar arasında yenə də müxtəlif 5 fənlə əhatə olunur. Deməli,
testin şərtinə görə, sualın şərtinə görə tərəzinin bir gözü, tarazlıqda olan bir tərəzidə bir gözündə 25 qəlif sabun və 200 qramlıq səki daşı, o bir gözündə isə 300 qramlıq səki daşı var. Bir qəlif sabunun qramı səkisi deyilən cavablardan hansına bərabərdir? İlk öncə şagird müəyyən eləməlidir ki, 25 qəlif sabunun səkisi nə qədərdir? Bunu 300-dən 2 çıxmaqla 100 və 125-ə bölməklə 4, yəni bir qəlif sabunun səkisi 4 olur və cavab variantlarına diqqət yetirir. Nitrələrinin sayı cəmi 11-dir, 6 əsas 5 kimi olmaqla 4-ə uyğun gəlmirik. B variantına baxırıq. Dilimizdəki səslərin sayı cəmi 34 səs var, bu da 4 rəqəminə uyğun gəlmir. Fəlin qrammatik məna növlərinin sayı 6-dır, 4 rəqəminə uyğun gəlmir. Zərfin məna növlərinin sayına uyğun gəlir, doğru cavabımız deyilir. Yəni bu miqdar, zaman, tərzi hərəkət zərfləri və bir də yer zərflərinə. İçinin halların sayısı 6, doğru cavab D variantıdır. Çox sağ olun, təşəkkür edirəm və sonda Şamil müəllim, yekun olaraq bu olimpiadanın əsas məqsədindən danışdıq, məramından danışdıq, mahiyyətindən danışdıq. Hədəfləriniz nədən ibarətdir? Bunu yekunda bunu işləyək. Təşəkkürlər, mən qonaqlarımıza da ümumiyyətlə fikir bölüşdüyünüzü göstərdim, tamaşaçılarımıza da uğurlar arzulayıram gənclərimizə. Hədəflərimiz böyükdür, arzumuz böyükdür və mən bunu buradan da səslənirəm. Ümumiyyətlə, bu layihənin kimi həyata keçirilməsi çox önəmlidir, təşkil ki, amma sözsüz ki, həyata keçirsin və Azərbaycandan çıxsın. Biz bunu dünya olimpiadası eləməyi arzulayıq və rəsmilərdən yəqin ki, bunu müraciət edəcəyik və əminəm ki, təhsil nazirliyi de buna dəstək verəcək, çünki hal-hazırda bunu dəstəkləyiblər. Və bununla bərabər mənim bunun arxasında, yəni inteqrasiyanın arxasından yeni bir layihəmiz var ki, bu da Türk dünyasının tarixi, coğrafiya, ədəbiyyatını birləşdirən tələbələr arasında inteqrativ bir olimpiada düşünürük və yəqin ki, yaxın zamanlarda biz bunun hədəflərini çatmış olacaq. Çox sağ olun, təşəkkür edirik və sözün əsl mənasında bugün açıq dərsdə bir açıq dərs dinlədik və açıq dərsinin şahidi olduq. Buna görə sizə təşəkkür edirəm və xatırladıram ki, əziz şagirdlər, 9 və 10-cu sinifdə oxuyan şagirdlər, Fənlərin Dostları Olimpiadasında iştirak etmək istəyirsinizsə, vaxt itirmədən, bir günü sabahdan, bax elə bu dəqiqədən internet vasitəsində integrasiya.az saytına daxil olursunuz, qeydiyyatınızı keçirsiniz və ayın 13-də Olimpiadada iştirak edərək qalib olursunuz. Sözsüz ki, ortada qiymətli hədiyyələr də var. Növbəti açıq səsdə görüşmək ümidi ilə sağ olun, sağ olun.